Demək, Emin Əmrullayev ilə bağlı bir açıqlama var, dostlar. Tural Abbaslı deyir ki, Emin Əmrullayevin hər saniyə düzəliş etdiyi paylaşımlar, Təhsil, Elm və Təhsil Naziri balaca uşaq kimi özünü aparır. Bilirsiniz ki, Emin Əmrullayevin paylaşımları müzakirələrə səbəb olub. Lakin bundan əlavə onun postları ilə əlaqədar digər məsələ də üzə çıxıb. Belə ki, Emin Əmrullayevin paylaşımlarında xeyli düzəlişlərə, təkrar-təkrar edilən dəyişikliklərə rast gəlinib. Bu nazirin, üstəlik də Təhsil Nazirinin bu qədər səhv etməsinə nə ad vermək olar? Əgər bir Təhsil Naziri öz postlarını dəfələrlə silib düzəldirsə, biz ölkənin ümumi təhsilinə necə bel bağlayaq? Məsələ ilə bağlı Yeni Sağaca açıqlama verən AK Partiyanın sədri Tural Abbaslı bildirib ki, hər kəs səhv edə bilər, amma Təhsil Naziri diqqətli olmalıdır. Bu, adi bir vətəndaşın şəxsi səhifəsi deyil, Təhsil Nazirinin Facebook səhifəsidir, ən azından bir nəfər işçi tuta bilər, paylaşımlara, sözlərə, simvollara nəzarət etsin. Dünənki zəlzələ postuda xeyli müzakirələrə səbəb olub, belə paylaşımlarda diqqətli olmaq lazımdır. Balaca uşaq kimi yazır, silir. Bu göstərir ki, onun özünə məxsus aydın təsəvvürü yoxdur. Sən bu paylaşımlarla nə demək istəyirsən, İctimaiyyətə nə çatdırırsan, bir məmur kimi cəmiyyətə nə öyrədirsən deyə Tural Abbaslı Emin Əmrullayev haqqında deyib. Emin Əmrullayev zəlzələ baş verən gün Azərbaycanda bir status yazmışdı, əziz dostlar. Yazmışdı ki, demək, camaat küçələrə düşüb öz hayındadır, qorxu var, zəlzələ qorxusu var. Emin Əmrullayev de yazır ki, neftçi İsraildə çempion oldu. Bakıda isə zəlzələ oldu. Hollandiya, Macaristan, Litva, İsrail və Çin komandalarına qalib gəlməsi münasibətilə komanda üzvlərini təbrik edirəm. Belə bir açıqlaması tənqidlərə səbəb oldu. Dəyərli izləyicilər, kanalda olanlar verilişi bəyənib paylaşmağınız xahiş olunur. Və görək, Milli Məclisdə dərman mafiyasına qarşı səsləndirilən fikirlər nəyi həll edəcək? Nazir müavini ölkəyə keyfiyyətsiz dərman gətirilməsindən danışdı. Keyfiyyətsiz dərman vasitələrinin bazara necə daxil olması məsələsinə aydınlıq gətirilib. Bu barədə Səhiyyə Nazirinin müavini Ramizin İsmailov Milli Məclisin növbədən kənar sessiyasında danışıb. Etiraf edək ki, bu kimi dərman vasitələri təkcə şəxsi istifadə məqsədi ilə olmur. Bu kimi vasitələrdən eyni zamanda şəxsi maraqlar üçün də istifadə olunur. Belə halların qarşısının alınması üçün Səhiyyə Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi və Gömrük Komitəsi arasında danışıqlar aparılacaq deyə bildirib. Milli Məclisin sədri Sahibə Qafarova isə vurğulayıb ki, Səhiyyə Nazirliyi bununla bağlı araşdırma apardıqdan sonra məlumat versə yaxşı olar. Siz qeyd etdiniz ki, Səhiyyə Nazirliyi bununla bağlı araşdırma aparacaq. Yaxşı olar ki, araşdırma aparıldıqdan sonra Səhiyyə Komitəsinə də məlumat verilsin. Qeyd edək ki, Milli Məclisin bu gün keçirilən iclasında bəzi deputatların dərmanların keyfiyyətsiz olmasından şikayətləniblər. Elə bu mövzuda Vahid Əhmədovun da açıqlaması var, əziz tamaşaçılar. Ölkədə dərman qıtlığı var, deputatlar məsələ qaldırdı. Bir neçə əsas şirkətin rəhbərləri ilə görüşmüşəm. Bildirilir ki, Azərbaycana gətirilən dərmanların sertifikasiya məsələsi çox gəliz iş olub. Bunu Milli Məclisin növbədən kənar sessiyası iclasında deputat Vahid Əhmədov bildirib. Aylarla gözləyirlər və axırda da qərar verilir ki, satmaq olmaz. Niyə müddət bu qədər uzundur? Dərman qıtlığı nədən yaranıb? Ölkə apteklərində çox ciddi dərman qıtlığı var. Dərmanın keyfiyyəti də ciddi məsələdir. Dərman alırsan heç bir təsir göstərmir. Alman apteklərindən alınan dərmanlar isə keyfiyyətli olur. Niyə? Qiymətlərin baha olması ilə əlaqədar neçə vaxtdır deyilir ki, layihə hazırlanır.
təqdim edin, görək o nə layihədir. Milli Məclisin Səhiyyə Komitəsi sədri Əhliman Əmiraslanov isə deputata cavab olaraq bildirib ki, bununla bağlı ciddi problem var. Dərmanın keyfiyyət və qiymətləri ilə bağlı doğrudan da ciddi problemlər var. Bunun səbəbi ölkədə dərman istehsalının olmamasıdır. Dərmanların əksəriyyəti xaricdən gətirilir, bu da ciddi problem yaranır. İndi dostlar, Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmiraslanovun deputat Vahid Əhmədova cavabı məni qane etmir, sizi bilmirəm. Bu sualı sizin ixtiyarınıza verirəm ki, çox xahiş edirəm, yazın, fikirlərinizi bildirin. Əhliman Əmiraslanov deyir ki, dərmanın keyfiyyət və qiymətləri ilə bağlı doğrudan da problemlər var, etiraf edir. Bunun səbəbi ölkədə dərman istehsalının olmamasıdır. Mən bu ifadə ilə razı deyiləm. Əsaslandırır ki, dərmanların əksəriyyəti xaricdən gətirilir. Bu da ciddi problemlər yaradır. Niyə? Bax, mən buradan sual verirəm, hörmətli Əhliman Əmiraslanov. Keyfiyyət başqa, qiymət başqa. Mən bu barədə dünən danışdım. Efirdə izah etdim ki, deyək ki, bir konkor dərmanı və yaxud da ki, spazmagon, nə bilim, hər hansısa bir dərman, dedalgin, medalgin, nə olur olsun, fərqi yoxdur. Azərbaycanda aldığın dərmanın təsiri yoxdur. Amma Rusiyadan aldığın dərmanın, Türkiyədən aldığın, Almaniyadan aldığın dərmanın təsiri dərhal hiss olunur və hiss edirsən ki, dərman atmışam. Amma Azərbaycanda bu hiss olunmur. Bunun nə aidiyyəti var xaricdən gətirilənə? Yaxşı, Türkiyədə də o konkor var, Bakıda da o konkor var. Yaxşı, bu dərmanlar millətlərə görə istehsal olunur. Azərbaycanlının başı saat 3-dən sonra ağrıyacaq, 7-dən sonra ağrıyacaq və yaxud da ki, 5-dən sonra ağrıyacaq. Yoxsa Türkiyəlinin, Türkiyədə yaşayan vətəndaşın İstanbulda cəmatın ürəyi o dərmana uyğun hesablanır, rəngə görə hesablanmır. Orqanizm, insan orqanizminə görə istehsal olunur da, hazırlanır da o dərmanla. Yaxşı, qiymət bildik. Heç qiymət də uyğun deyil o açıqlamanız, qiymətə də mən şamil edəmirəm. Necə olur, 30 manata Türkiyədə olan dərman Azərbaycanda 170 manata satılır. Yaxşı, burnuzdan gəlsin o dərman işi ilə məşğullananlar. Sağ salamat yeməyəsiz qazandığınızı. Heç olmasa bunun üzərinə bir 50% gəlir qoyun, pul qoyun. Zəhənlə burnunuzdan gəlsin, 100% qazanc qoyun da. 30 manata olan dərman 170 manata satılarmı? 50 manata olan dərman 200-250 manata satılarmı? Siz istifadə edirsiniz, yollar bağlıdır. Quru yollar bağlıdır, sərhədlər bağlıdır, heç kim gətirə bilmir dərman, pul qazanırsınız. Heç salamat yeməyəsiz o pulları. Ona buna qismət olsun. Necə ki, sizdən əvvəlkilərin yığdıqları ona buna qismət olunur. Heç kimlərə qismət olunur, o da bilinmir, adlar da çəkilmir. Yaxşı, bu dərman insan can verir pulu yox almağa. Sizə niyə elə gəlir ki, insanların pulu var? Axı, yoxdur, görünür. Görün, bu problem nə qədər ciddi hal alıb ki, Milli Məclis səviyyəsində müzakirəyə çıxarılır. Allah sizin cəzanızı versin. Dəyərli tamaşaçılar, əziz izləyicilər, kanalda olanlar, bəyənin paylaşın. İskəndər İsmail yazıb ki, dəyərli izləyicilər, bəyənməni unutmayaq. Təşəkkür, hörmətli İskəndər bəy, var olun. Elza xanımı deputat da seçsələr, heç heyfsilənmərəm, çünki hər halda Gədəbəyin deputatlarından Elza xanım sabadlıdır, danışıq qabiliyyəti var. Xanım Yusifli yazır ki, Səməd Urğun sağ olsaydı, yenidən xərçəng olardı. Bəhruz Məmmədov yazır. Anların başı işlər ki, pampers taxı, pampers çıxarır, anlar yazıb. Yox, dostlar, amma bilmək lazımdır. Bəzən mən fikirləşirəm ki, yox,
biz ciddiliyimizi korumalıyıq. Mən ciddi auditoriya karşısında çıxış edirəm. Həm özümə, həm də auditoriya hörmət koyub, qeyri-ciddi mövzulardan danışmamaq öhdəliyi götürmüşəm. Amma yox, belə özüm öz düşündüyümə karşı çıxdım ki, olmaz. Siz bilməlisiniz ki, Elza Seyidzahanın kitabı haqqında rəy hansı deputat yazıb, Nizami Cəfərov, dilçi, alim. Anar onun haqqında nə deyir, yazsılar nə deyir. Əslində, bax, mənim sizə çatdırdığım bilirsiniz nədir, dəyərli izləyicilər. İki gündür danışıram, bəziləri deyir ki, mövzumu yoxdur, amma xalqın üzərinə gəlirlər. Xalq etiraz edir ki, əkşi, olmaz, Elza Seyidzahan ara, o ara, deputat, o, bu mənim deputatım niyə Elza Seyidzahanın bu, üzr istəyirəm, əksəriyyəti erotik şeirlərdir, ondan zövq alırlar, çox-çox üzr istəyirəm, əziz tamaşasıdır. Deputat rəy yazır, indi bilmirəm, bu bir kitabına nə, mən onun şeirlərin birini buradan deyə bilmərəm. Niyə deyə bilmərəm? Əgər Elza Seyidzahanın yazdığı şeiri mən öz övladıma oxuyub deyə bilmirəmsə, tamaşaçılara da demərəm. Əgər mən tamaşaçıların qarşısında deməyə çəkindiyim nəsə varsa, və yaxud da ki, evdə atamın, anamın, qardaşımın, bacımın, övladımın yanında nə isə deyə bilmirəmsə, tamaşaçılara bunu deyirəmsə, bu ayıb olar, əziz ləzzət. Burada bir nəticə gəlirəm ki, bunlar niyə xalqın üzərinə gedir? Qardaş, xalq qəbul etmir də. Etmir, başa düşdük, götürdün üzvünə, yazsılar birinə üzv seçdin. Heç salamaz seçməyəsən. O qədər problemlər var, dərslərlə bağlı. Bugün, baxın, əziz dostlar, indi mən rejissora deyirəm, dostlar, baxın, bax, yerinə düşdü. Bu adamı tanımıram, bax, bu adamı tanımıram. İndi göndərirəm rejissora. Bugün sosial şəbəkələrdə bir mövzu gördüm, dostlar. Bu xanımı indi sizə təqdim edirik. Şəkilinə baxın. Bu xanımın şəkilinə, yəqin ki, indi rejissor bunu verəcək. Bir xanım universiteti oxuyub, Səbinə Feyzullayeva adlı bir xanım. Əziz dostlar, dəyərli izləyicilər, baxın, şəkildə gördüyünüz bu xanım Səbinə Feyzullayevadır. Mən sosial şəbəkələrdə bugün baxmışam buna. O, Azərbaycan Tibb Universitetinin mümkün 100 baldan 98,21 balla bitirərək İşləmək üçün başqa bir dövləti, Almaniyanı seçib. Bu hadisə Azərbaycanda heç kimi narahat etmir, nə xalqı, nə məmurları, nə də ki, Elmar Hüseynov adlı bir nəfər yazıb bunu, dostlar. Amma övladının sünnətinə Ebru Gündəşi gətirən iş adamının xərclədiyi pullar sosial şəbəkələrdə xalqın əsas müzakirə obyektidir. Nə vaxta qədər ki, xalq öz gələcəyini zərbə altına qoyaraq problemləri deyil, başqalarının problemlərini, nə bilim, nələr yazıb, bunu demirəm buradan, həyat tərzini müzakirə mövzusuna çevirəcək, o zaman yaşayacağı problemlərə də hazır olmalıdır. Baxın, bu xanım Azərbaycanlıdır, Səbinə Feyzullayev adlı bir xanım, 98,21 bal bitirərək 100 baldan bu qədər toplayıb, işləmək üçün getdi Almaniyaya. Baxın, Allah xoşbəxt eləsin, düşünürəm ki, hamı bu xanımın Almaniyanı seçməsinə, elə bilin mən, sevinirəm, bu kariyerasını orada quracaq. Amma nəyə sevinirik, dostlar? Amma Azərbaycan səhiyyəsi ən savadlı bir kadrını itirir. Azərbaycan xəstəxanası hansısa bir dövlətin bəlkə də ünvanı ola bilərdi. Türkiyədən kimsə gələ bilərdi bu xanıma müalicə
elətdirmək üçün özün. Almanya'dan gələ bilərdi, amma bu xanım gedir, Almanya gedir. Sonra da başlayırıq ki, Azərbaycanda dərman keyfiyyətsizdir, xəstələr buradan, sağalmaz xəstəliklər çoxalıb, sən öz kadrlarını buradan qovursan. Bu xanım bilir ki, ən uzağa gedib 500-700 manat bir xəstəxanadan maaş alacaq. Nə edəcək onunla? Gedir Almaniyada 10.000, 20.000, 30.000 euro maaş alacaq. Bundan danışmaq lazımdır.